Salam, dəyərli şagirdlər və izləyicilər. Bu gün dəri həndəsə optikanı 23 nömrəli tapşırığında sizə izah edəcəm. Deməli, burada şəklə bir də təsvir edeyim sizin üçün. C nöqtəsindən bir göz A büksünə baxır, soruşur ki, bu 5 nöqtə, 5 nöqtəsindən hansını göz görə bilər? Yəni 1, 2, 3, 4, 5 nöqtəsindən hansını göz görə bilər? Bu gün biz nə edirik? Deməli, bilirik ki, həndəsi optikanın əsas qanunlarından biri qaytma qanunudur. Dır düşmə bucağı qaytma bucağına bərabərdir. Biz bunun üçün nə edirik? C nöqtəsindən güzgünün kənar qırağlarına, yəni hər iki kənar qırağlarına bir şüa göndərəcək. Və qaytma qanunundan istifadə edərək hər iki şüanın düşmə bucağı qaytma bucağına bərabər olduğunu biz bilərik bu, eee, məsələn, hal edək. İndi baxaq. Deməyəcəkdəsən bir A üstəsinəni, yəni A üstəvi gücünü qırağından bir şüa endirək. Diqqət verin. Biz demişdik ki, düşmə nöqtəsində bir pepenikullar qalmamalıyıq. Artıq bizim üçün pepenikullar hazır var burada. Bax bu pepenikular birikə düşmə bucağının qarşı bucağına bərabərdir. Və burada biz qaytma bucağını, bu düşmə bucağına bərabər eee göstərmək üçün biz nə edəcəyik? Bu perpendikulyarın düşmə nöqtəsi, yəni düşmə bucağı şüası burada başlanacaq. Bir damaldır. Deməli, qaytma şüası da burdan keçməyəcək. Yəni perpendikulyardan bir damal uzanlıb. Bunun üçün də bunu biz çəkəyik, bu qaytma şüası. İkinci şüonu çəkərək onun da vergədimi dəyişirəm ki, siz asan görə biləsiniz. Deməli, baxaq görək. Aha. Buradan bir gülgünün digər qranalına bir düşmə şüası, baxaq burun. İndi bunun p-nökləri də hazır burada vardır düşmə nöqtəsində. Baxaq görək, iki dama uzalıbdadır. Deməli, qayıtma da iki dama bu saatdan fürs. Yəni bu damadan keçəcəkdir. Və qayıtma şüasını çəkən Aha. Çəki, artıq məsələmiz hazırdır. Deməli, hansı nöqtələri görə bilər? Üç nöqtəsi. Niyə üç nöqtəsini? Çünki yadınıza saxlayın ki, qayıtmış şüallar arasında qalan sahəni göz görə bilər. Amma onların xaricində qalan sahələri göz görə bilməz. Yəni bu iki şüal, yəni bu iki qayıtma şüalasının xaricində hansı nöqtələr var? 4, 5, 1, 2. Deməli, bu göz pupilin iki nöqtələrini 1 2 4 5 nöqtələrini göz görə bilməz, amma 3 nöqtəsini göz görə bilir. Sağ ol.